Xəbər verdiyimiz kimi, mərhum xalq artisti İlham Əquliyevanın övladlığa götürdüyü oğlu Orxan Nadirovun doğma anası Lalə övladının itkin düşdüyünü bildirib. Lalə, səni axtarıram verilişinə gələrək övladının tapılması üçün yardım istəyib. Bir neçə aydır Orxanın axtarışı getsə də onunla bağlı heç bir məlumat yoxdur. Proqramın aparıcısı Xoşqədəm Hidayət qızı məsələ ilə bağlı Orxanın yoxa çıxmasında əli olan Ramin adlı oğlandı. O, Macarıstanda yaşayır sözlərini söyləyib. Qeyd edək ki, Lalə oğlunun 8 aydır itkin düşdüyünü bildirib. Onun Rusiyada və Türkiyədə olduğu iddia edilib. Son olaraq isə Orxanın küllü miqdarda pulla Dubaya getdiyi iddia olunmuşdu.